Reala baxırsınız, Yasama rayon məhkəməsində Qarabağda döyüşmüş Livanlı muzlu terrorçu Elcək Cihan Viken Abrahamın məhkəmə prosesi keçirildi. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçən prosesdə əvvəlcə Elcək Cihanın müdafiəçisi çıxış etdi, daha sonra onun özü çıxış edərək ona irəli sürən ittihamlar üzrə özünü təqsirli bilmədi. Və o özünə bəraət qazandırdı bir çox sözlərlə, amma ortada fakt, şəkil, foto, videolar var. Qeyd edək ki, Elcək Cihan Abraham 42 yaşlı Livan vətəndaşıdır. Bu məhkəmədə o həm də özünün Ermənistan vətəndaşı olduğunu bildirdi. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumatda o Qarabağda 2500 dollar müqabilində Azərbaycana qarşı döyüşdüyü bildirilir. Qeyd edək ki, məhkəmə prosesi artıq yekunlaşdı. Daha dəqiq desək, qərarın verilməsi üçün həftənin birinci gününə keçirildi. Bazar ertəsində növbəti məhkəmə prosesi keçiriləcək və həmin gün o ittiham olunacaq, qərar çıxarılacaq. Bundan əvvəlki məhkəmə prosesində, iyunun 8-də keçirilən prosesdə dövlət ittihamçısı Elcək Cihanın 20 il azadlıqdan məhkum edilməsini istəmişdi. Qeyd edim ki, Elcək Cihan Abraham Azərbaycan Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham olunur. Siz Reala baxın, Reala baxmaqda davam edin, çünki Real ən son xəbərləri sizə çatdırır.